Mənim bütün əsəblərimi pozdular. Məni bütün borca xərcə saldılar. Bütün orqanlara şikayətimi bildirdim. Xəzər rayonu Mərdəkan qəsəbəsi Şahin İskəndərov küçəsi ev 11 ünvanında yaşayan Samirə Məmmədova qohumları tərəfindən bir ildən çoxdur ki, aldadıldığını iddia edir. Bir zamanlar can deyib can eşidən mehriban qohumların arasına nifaq salansa mülk söhbətidir. Müsahibim deyir ki, vaxtı ilə qohumları Fərid və Fərqanə Mürvətovların Şahan qəsəbəsi Nüsrət Məmmədov küçəsində yerləşən evini 40 min manata almaq istəyib. Onu da deyim ki, satılan mülk bacı qardaşa valideynlər miras qalıb. Fərqanənin vərəsəli hüququndan imtina etməsindən sonra isə ev tamamilə qardaşı Fəridin adına keçib. Məmmədovlar da ev almaq üçün Fəridlə razılaşdıqlarından ona beh kimi ilkin olaraq 11 min manat pul verib gələcək evlərin təmirinə başlayırlar. Biz bunlara 11 min pul verdik nəqd. Heç bir yerə dokumentləşmədən, heç bir yerdə onlara qol çəkdirmədən biz onlara verdik. Bizim sadəcə onlara ses yazılarımız var, danışıq, bütün hər şey danışıqlar qeydə alınıb, pulu da 11 mini də dammır. Biz bu pulu elə bir hissə-hissə ona verdik. Qalan 40 mindəki biz o evin üstünə xərc qoymuşuq. Yəni o evi biz noldan sökmüşük, tezdən tikmişik. Gəldi, çıxdı vaxt məzil başına Fəriddən sənədləri istəyəndə Fərid dedi ki, mən sizə sənədləri hələ verə bilmirəm. Həm söhbətim onu da deyir ki, bir ildən çoxdur Fərid Mürvətov nə sənədləri təqdim edir, nə də evi Samirə Məmmədovanın adına keçirməyə razılıq verir. Günü aya, ayı ilə calayan Samirə xanımın səbir kasasını daşıran son damla isə Fəridin sözü gedən evi sənədli sübutu qaynanasının adına keçirməsi olur. Bir günlərdə zəng vururlar mənə, deyirlər ki, daha sən bizdən heç bir sənəd zat gözləmə. Bu ev uje məxsusdur Fəridin qaynanası Nailə xanıma. Dedim, biz evi alanda, biz sizinlə qiymət danışanda, bizi ilə 40 mini deyəndə, yəni bizim aramızda olan bu alqı-satqı söhbətimiz gedəndə, bizim yanımızda nə Nailə xanım var idi, nə başqası var idi. Mən Fəridlə Fərqanəni tanıyırdım. Müsahibimlə söhbətimizi burada yekunlaşdırıb, üst tutduq sözü gedən evə, qapısında qıfıl görüb qarşı tərəflə, yəni Fərid Mürvətovla telefon əlaqəsi saxladıq. Aldadıldığını deyən Samirə xanım həmin vaxt hay-küy saldığından Fərid Mürvətovla danışa bilmədik. Odur ki, növbəti gün ona yenidən zəng vurduq. Heç kim Allah verməmiş. Bunlar mənə qeydlər, dedilər ki, evi keçir bizim qorumuza. Sonra gedir, banka qoyaq, pulu çıxardaq. Yəni ki, elənçi şey olur, alqı-satqı olur elənçi. Ev təmir eləmiblər, qurbanımızda. İşini görmürlər, komik işini. Evin üstünü bağlıdır. İcazə almıblar, çıxar üçün eləmiblər mən. Bunlar alıcıydılar evi. Mən dedim, olsa yəni ki, alıcıydılar. Bir dənə evin 3-4 dənə şey var, onu değişməyə. Yəni ki, onlar onu ayıb yox eləyir. Sonra işdən gəldim, gördüm ki, promo evin üstünü çıxartmıblar. Əvvəlcə də istəyirdilər, əvvəl sonra qayıtdırdılar ki, evi istəmir. Yaranmış vəziyyətlə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Elburus İbrahimov isə bildirdi ki, problemdən onlar da xəbərdardılar. Əgər hansısa tərəfin şikayəti varsa, məhkəməyə müraciət edə bilər. Qeyd olunan məsələ ilə bağlı daxil olmuş müraciət əsasında Xəzər rayon polis idarəsində istintaq araşdırması aparılıb. Araşdırmanın nəticəsinə əsasən, məsələnin mülki xarakterli olması müəyyən edildiyindən, istintaqa aparılan cinayət işinin icraatına xitam verilməsi haqqında qərar qəbul edilib. Hər iki tərəfin istər Məmmədovlar, istərsə də Mürvətovlar mövqelərini balanslı şəkildə təqdim etdik. Bundan sonra vəziyyətin necə olacağını onların özləri müəyyən edəcəklər.